Xoşbəxt ol. Kimlə, necə, harda olursan ol, kimlə nə yaşayırsan yaşa. Artıq bunların heç biri mənim üçün önəm daşımır. Çünki içimdə nə sevgi qalıb, nə nifrət, nə kin, nə də qırğınlıq. Hətta hirsimi belə geridə qoymuşam. Rəbbim şahiddir ki, sənə qarşı artıq heç bir hissim qalmayıb. Bunun üçün də Rəbbimə sonsuz şükr edirəm. Sənin xoşbəxt olmağını isə bəlkə də hər kəsdən çox istəyirəm. Seçimlərinlə yaşa. Yolun daim işıqlı olsun. Üzündən gülüş əskik olmasın. Etdiklərim heç vaxt kiməsə açıq vermək, nə isə sübut etmək və ya diqqət çəkmək üçün olmayıb. Mən bu həyatda bir insana qarşı hörmətimi, sevgimi, güvənimi itirmişəmsə, ona qarşı heç vaxt kinlə davranmamışam. Bundan sonra da davranmaram. Sadəcə bəzi şeylər içimdə tam bitirdiyim üçün artıq özümə, öz istəyimə uyğun yaşamağı seçmişəm. Bir insanı içində bitirəndən sonra artıq nə sual qalır, nə də izah ehtiyacı. Sənin adın keçəndə belə içimdə nə bir ağrı var, nə də bir boşluq. Çünki ən ağır uzaqlaşma dava ilə deyil, hisslərin səssizcə ölməsi olur. Mənim sənə qarşı olan hisslərim də məhz belə bitdi. Sakitcə, səssizcə və geri dönməyəcək şəkildə. Sənə tək arzum budur. Özünü incitmədən, ürəyini yormadan, həqiqətən xoşbəxt yaşa. Amma bir gün heç kimin qəlbini yarımçıq qoymağın nə demək olduğunu da anlayacaq qədər böyü, xoşbəxt ol. Çünki mən artıq səni yox, sadəcə öz rahatlığımı və sakitliyimi düşünürəm.